Ümumiyyətlə Azərbaycanda inqilabı heç bir müxalifət partiyası edə bilməz. Azərbaycanda dövlət qeydiyyatına alınmış 55, elə bir o qədər də dövlət qeydiyyatı olmayan siyasi partiya mövcuddur. Dövlət qeydiyyatı olmayan siyasi partiyalardan biri də Gələcək Azərbaycan Partiyasıdır. Partiyanın sədri Ağası Şakioğlu qeyd edir ki, onlar hakimiyyətə gəldikdə xalqa demokratik Azərbaycan vəd edirlər. Eyni zamanda partiya sədri ölkə siyasətində gəncləşmənin qarşısı alındığı üçün Gələcək Azərbaycan Partiyasının yaradıcı olduğunu qeyd edir. Gələcək Azərbaycan Partiyası zərurətdən yarandı. 20 həmin bizim partiya, Gələcək Azərbaycan Partiyası rəhbər olduğum partiya yarananda, təsis ediləndə Azərbaycanda mövcud hakimiyyət artıq 20 il idi ki, iqtidardaydı və məhz onun alternativləri kimi cəmiyyətə təqdim edilən, onun rəqibləri kimi, rəqib siyasi partiyalar kimi, müxalif siyasi partiyalar kimi cəmiyyətə təqdim olunan siyasi partiyalar öz məğlubiyyətlərini etiraf edə bilmədiklərindən məhz biz Gələcək Azərbaycan Partiyasını yaratdıq. 20 il bir iqtidara, ata-bala iqtidarına, müxalifətdə dayanıb ona qalib gəlməyərək mən özümə siyasətçi heç vaxt demərəm. Azərbaycan siyasətində 20 ildir davamlı olaraq avtoritarizma məğlub olmuş siyasi partiyalar var, siyasi liderlər var, həmin o partiyaların başında durur. Və Azərbaycan siyasətində, Azərbaycanın müxalifət düşərgəsində gəncləşmənin qarşısını alırdı. Və biz də düşündük ki, bu prezidenti sındırmaq lazımdır. Biz xalqa bu günə qədər yalan danışmamışıq ki, biz xalqa qələbə vəd edərək, xalqı meydanlara apararaq, döydürüb xalqı meydanlarda qoyub qaçmamışıq. Siz nə vəd edirsiniz? Vədlərimizi deyəcəm. Biz xalqımızın hissi ilə oynamamışıq, xalqımızın bizə olan inamı üzərində alver etməmişik. Biz zamanla bu hakimiyyətlə alır edib parlamentdə özümüzə deputat mandatları almamışıq. Biz zamanında xalqı meydana çağırıb özümüz cəsarətsizlik nümayiş etdirərək meydanlardan qaçmamışıq. Bizi digərlərindən fərqləndirən cəhət məhz budur. Və ən əsası biz elə bir seçki yoxdur ki, iştirak edək və məğlub olaq. Biz heç bir seçkidə iştirak etməmişik. Niyə etməmişik? Biz bu hakimiyyətin seçki şousuna rəng qatmaq, seçki şousunda iştirakçı olmaq niyyətində bulunmamışıq. Biz seçkilərdə bir dəfə iştirak edəcəyik, buna əmin olun. O da burada bir uzaq zamanda deyil və həmin o seçkilərdən də Gələcək Azərbaycan Partiyası olaraq biz qalib çıxacağıq. Biz xalqın inamı üzərindən alver eləyərək, xalqın etimadından alver eləyərək öz şəxsi həyatımızı qurmamışıq. Biz itirə-itirə gəlmişik. Amma bu vətən üçündür, bu millət üçündür, bizə xoşdur, şərəfdir. Biz nə vəd edirik? Sualınızın ikinci hissəsinə. Biz yalansız siyasət vəd edirik. Biz vətəndaşları bu Əliyevlər hakimiyyəti dönəmində aşağı-yuxarı 4-5 prezident seçkiləri olub təxminən. Bir ondan artıq ciddi siyasi mənada seçkilər olub. Biz vətəndaşlarımızı seçkiyə aparıb da uduzdurmayacaq. Biz xalqımıza bunu vəd edirik. Biz rüşvətsiz, korrupsiyasız Azərbaycan vəd edirik. Gələcək Azərbaycan Partiyası ölkədə mükəmməl bir təhsil sistemi formalaşdıracaq Azərbaycan vəd edir. Mükəmməl bir tibb sahəsi formalaşdıracaq ölkə vəd edir. Gələcək Azərbaycan Partiyası istəmir ki, atalar, analar evlatlarını böyüdüb ahıl yaşlarına çatanda evlatları təhsil almaqdan ötəri xarici üst tutmaq məcburiyyətində qalsın. Ataları, anaları da o ahıl yaşlarında Azərbaycanda təhtanha qalsınlar. Gələcək Azərbaycan Partiyası istəmir ki, Azərbaycanda kimsə burnu qanayanda İrana, Gürcüstana, Türkiyəyə, Rusiyaya üst tutsun. Elə Azərbaycan vətəndaşı öz evində, öz məmləkətində təhsil almalıdır. Azərbaycan məmləkətində tibbi xidmət almalıdır. Biz Azərbaycan vətəndaşlarına azad, şəffaf, heç bir siyasi müdaxilə olmayan, sözün həqiqi mənasında qanunun arbitri olacaq məhkəmələri vəd edirik. Biz Azərbaycana və Azərbaycan xalqına xoşbaxt güzaran vəd edirik. Və belə bir vəddən bu proqram deyil, burada proqramı açıqlamaqdan ötəri geniş saatlarla danışmaq lazımdır. Bu sadəcə proqramlardan kiçik bir tezislər idi. Asus Bey, seçki dediniz və qarşıdan da bələdiyyə seçkiləri gəlir, növbəti ilə parlament seçkiləridir. Ümumiyyətlə, siz iqtidara gəlməyin yolunu
Seçkilərdən görsəniz, yoxsa baykot, yoxsa inqilab? Təbii ki, baykotla hakimiyyətə gəlmək mümkün deyil. Amma siz özünüz də bilən prezident seçkilərini baykot eləmişsiniz. Mən ona da aydın aşkətlərəm Fərid Bey. Baykotla seçkilərə hakimiyyətə gəlmək mümkün deyil. Və biz buna rəğmən prezident seçkilərini niyə baykot etmişik? Ona görə ki, Azərbaycan müxalifəti dağınıq olub. Azərbaycan müxalifətinin monolit bir hakimiyyətə qalib gəlmək imkanı olmayıb. Açıq demək lazımdır. Mövcud seçki qanunları ilə, mövcud seçki məcəlləsi ilə bu hakimiyyətə hakimiyyətin saxtakarlığını sübut etməyin mümkünsüz olduğu qənaətinə gəlmişik və müxalifət paraşəndə olduğundan seçkilərə xalqı aparıb da yenidən ona məğlubiyyət yaşatmaq istəmədiyimizdən biz baykot etmişik. Ağası Şakiroğlu qeyd edir ki, Azərbaycanda hakimiyyətə gəlmək üçün ya demokratik seçki mühiti, ya da xalq inqilabı olmalıdır. Lakin partiya sədri Azərbaycanda inqilabı heç bir müxalifət partiyasının edə bilməyəcəyini bildirir. Eyni zamanda partiya sədri ölkədə real müxalifət partiyalarının bir arada olmasını istədiyini qeyd edir. Biz hakimiyyətə gəlməyin yolunu iki şeydə görürük. Bu demokratik seçki ilə mümkündür. İkinci yolda demokratik xalq inqilabıdır. Konstitusiyanın mənbəyi xalqdır. Konstitusiyanın mənbəyi xalqdırsa, həmin o mənbə də küçələrə çıxıb öz iradəsini ifadə edə bilər. Necə ki, dinç formada seçki günü sandıq başına gedib öz mövqeyini ifadə edir, eyni qaydada da öz iradəsini meydanlara çıxaraq elan edə bilər. Ümumiyyətlə, Azərbaycanda inqilabı heç bir müxalifət partiyası edə bilməz. Nə Gələcək Azərbaycan partiyası, nə Müsavat partiyası, nə Milli Şura, nə digərləri. Böyük dəyişiklər olacaqsa, bunun önündə xalq gedəcək. Həmin o xalqın qarşısına bu siyasi partiyalar çıxacaqdır. O böyük dəyişikliklərdə xalq hansı siyasi partiyaya belə demək mümkünsə stafka qoyacaq, ifadəmə görə üzrəsəm Rusçadır, mən bunu dedim, həmin partiyada ixtara gələcək. Azərbaycan müxalifəti bu prosesi sürətləndirə bilər. Bəs bu yolda siz də gedirsiniz, hakimiyyətə gəlmək yolunda hansı partiyalarla müttəfiq ola bilərsiniz, amma konkret olan adlarla? Azərbaycanda bilirsiniz, mən konkret olaraq deyim, tutaq ki, X bir partiya. Bugün burada bu ifadəni işlədim. Sabahlarında səhər həmin o partiya iqtidarla alverə getsin. Və cəmiyyət də həmin o partiyanı, belə deyərdim, nənətləsin. Və elə bir də yaranacaq ki, mən də onunla bərabər alverə gedirəm. Ona görə az çəkmirəm. Bu, qorxudan əmələ gələn bir şey deyil. Amma biz istəyərdik ki, real, prinsipial, mübarizə aparan siyasi partiyalar bir arada olsun. O siyasi partiyalar Azərbaycanda var. Mən Liberal Partiyasını görürəm, Vladə Şümşətin lider olduğu. Mən Azərbaycan Liberal Demokrat Partiyasını görürəm, Fuad Əliyevin sədr olduğu. Mən Musavat Partiyasını görürəm, mən Xalq Şübhəsi Partiyasını görürəm, Milli Şuranı görürəm, Respublikaçı Alternativ Partiyasını görürəm. Yəni adını çəkmədiyim digər siyasi partiyalar da var. Klasik Xalq Şübhəsini görürəm, Pənah Hüseynovu görürəm və digərlərini. Amma onlar prinsipial mübarizəyə hazırdırmı? Soru budur, sual budur. Onlar mənimlə hansı nöqtəyə qədər bu hakimiyyətlə döyüş edəcəklər? Onlar mənimlə hansı nöqtəyə qədər hakimiyyətlə mübarizə aparacaqlar? Dəfələrlə belə birliklər olub, yarı yoldan qayıdanlar olub, yarı yoldan ümumiyyətlə tövbə edənlər olub, siyasətdən gedənlər olub, yarı yoldan hakimiyyətə transfer olub, parlamentinə deputat mandatı alanlar olub, yarı yoldan bu xalqı, bu mübarizəni satanlar olub. Ya başa düşürüz, məsələ budur.